Nərminin yandırılarkən videoya çəkilməsi barədə bizdə məlumat yoxdur. Bu sözləri Axar Aza açıqlamasında Tovuz rayonunun Dondarquşçu kəndində oğurlandıqdan 45 gün sonra yanmış meydi tapılan 10 yaşlı Nərmin Quliyevanın yandırılan zaman videoya çəkilməsi barədə danışan əmisi Lətif Quliyev deyib. O bildirib ki, İlkin Süleymanova kimlərin kömək etməsi və Nərminə təcavüz edilib-edilməməsi barədə dəqiq məlumat hüquq mühafizə orqanları tərəfindən yaxın günlərdə ictimaiyyətə açıqlanacaq. Lətif Quliyev İlkin Süleymanovun kətdə kimləsə ədavətdə olması və ya bundan əvvəl hansısa qadına və yaxud kiməsə əxlaqsız hərəkət etməsi barədə heç vaxt eşitmədiklərini qeyd edib. Nərmin Quliyevanın nənəsi Minayə Quliyeva isə saytımıza açıqlamasında bildirib ki, İlkin Süleymanov Nərmini güya oxutmaq məqsədi ilə çağırdığını deyib. Özü ifadəsində deyib ki, Nərmini oxutmaq üçün qaçırıb, 4 gün yemək verib, sonra sözünə baxmadığı üçün başına daşla vurub. Nərminin qətlində əli olan digər şəxslər barədə hələlik araşdırma aparılır. Qeyd edək ki, mətbuatda Tovuz rayonunun Dondarquşçu kəndində oğurlandıqdan 45 gün sonra öldürülüb yandırılan 10 yaşlı Nərmin Quliyevanın yandırılan zaman videoya çəkilməsi barədə məlumat yayılıb.